Şəhzadə Nərgiz Səbuhi qızı. Zəfər şeiri. Azərbaycan, vətənimsən, tükənməyən sərvətimsən, yaradanın bəxşissən, bölünməzsən Azərbaycan. Nə gözəlsən Azərbaycan. Yetirdiyin əriciklər, nizamilər, nəsimilər, şəhid olan mübarizlər. Məskənisən Azərbaycan, nə gözəlsən Azərbaycan. Zirvələrdə dalğalansın bayrağımız hər bir zaman. Hamı desin bir ağızdan, yaşa, yaşa Azərbaycan. Nə gözəlsən Azərbaycan. Dalğalan üçrəngli bayraq, Zəncilanda, Füzulidə, Xankəndi, Şuşa, Laçında, Qubadlıda, Kəlbəcərdə. Dalğalan üçrəngli bayraq, Qədim Şuşa qalasında, Cəbrayıl, Xocalı, Ağdam, Ağdərənin səmasında. Qanıyla, canıyla bayrağımıza zəfər yazdığın yazıya qurban. Əlində silahı, gözündə qisas, şərəflə getdiyin yoluna qurban. Bir şeiri vətən üçün səsləndirmək istəyirəm. Məni oğul bil vətən, səni atam bilirəm. Məni oğul bil vətən, səni anam bilirəm. Bir qarış torpağın üçün qarış, qarış ölürəm. Ölürəm ki deyəsən, oğul, üzün ağ olsun. Ölürəm ki deyələr, tək vətən sağ olsun. Başda Rəhim Hüseynov olmaqla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ ol.